Qarabağın baş məşqçisi Qurban Qurbanov Avropa Liqasının qrup mərhələsində Freiburgla səfərdə keçirəcəkləri maç barədə fikirlərini bölüşüb. Sport infosu xəbər verir ki, mütəxəssis oyundan əvvəl təşkil olunan mətbuat konferansında ciddi rəqiblə qarşılaşacaqlarını deyib. Çox intizamlı komandaya qarşı oynayacaq. Christian Streich uzun illərdir ki, Freiburgda baş məşqçidir. Çox maraqlı komandadır. Ciddi rəqiblə qarşılaşacağıq. İstəkli və həvəsliyik. Yaxşı mübarizə aparmaq niyyətindəyik. Öz istədiklərimizi etməyə çalışacağıq. Futbolçulara inanıram. Azərkeşləri maraqlı maç gözləyir.